Bakıda yol polisinin avtomobillə vurulmasının anbaan görüntüləri yayılıb. Yol polisi əməkdaşının maşınla vurub qaçan şəxs sərxoş olub. Bunu Oxaza açıqlamasında Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru, polis mayoru Araz Ələsgərli bildirib. Onun sözlərinə görə hadisəni törədən şəxs Məmmədov Şirxan Alikoğludur. Həmin şəxs hazırda saxlanılıb deyə Araz Ələsgərli əlavə edib. Həmin görüntüləri təqdim edirik.